Ağstafara rayonundan sabiq icra başçısı həbsdə olan Nizaməddin Quliyev bu gün dünyasını dəyişib. Ölkə TV-nin axar azad istinadə məlumatına görə, o həbsxananı da xəstəlikdən vəfat edib. Qeyd edək ki, vəzifə səlahiyyətlərindən sui-istifadə etdiyi üçün Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat zamanı Ağstafara rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyev həbs olunmuşdu. Bu gün avqustun 7-sində Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən məhkəmə zamanı Nizaməddin Quliyev 8 il 6 ay müddətindən azadlıqdan məhrum edilmişdir. Sumqayıtda 1993-cü il təvəllüdlü Abdullova Gültəkin Əkbər qızı itkin düşüb. Bu barədə reporta qadının həyat yoldaşı məlumat verib. Onun sözlərinə görə qadın avqustun 22-sində yaşadığı evdən çıxıb və bu günə qədər geri qayıtmayıb. Ailə üzvləri bununla bağlı hüquq-mühafizə orqanlarına məlumat veriblər. Məlumata görə, tanışları qadını son dəfə Şəhidlər xiyabanında görüblər. Qeyd edək ki, qadının 2 övladı var. Gültəkin Abdullova psixoloji problemdən əziyyət çəkir.